Hörmətli tamaşaçılar, Dünyaya Baxışda sizinlə mən Emil Quliyevəm. Bugün proqramımızda izləyəcəksiniz. Barack Obama Avropaya səfər edib. Erdoğan ittihamlara cavab verib. Malayziya təyyarə Hind okeanına düşüb. Birləşmiş Ştatlar Prezidenti Barack Obama böyük yeddilərlə Rusiyanın Kırımı ilhaqına beynəlxalq münasibəti müzakirə etmək üçün Hollandiyada səfərdədir. Haqa şəhərində təşkil edilən təcili yığıncaq nüvə təhlükəsizliyi samiti çərçivəsində keçirilir. Təhlilçilər toplantıda Rusiya ordusunun bu ayın əvvəlində yarımadaya daxil olmasından sonra Qərbi Moskvaya qarşı tətbiq etdiyi sanksiyaların koordinasiyasının müzakirə olunduğunu güman edirlər. Onlar Moskvanın da cavab verə biləcəyini deyir. Barack Obama və ABŞ dövlət katibi John Kerry Rusiya Xaricişlər Naziri Sergey Lavrovla görüşəcək. Bu arada Ukrayna bugün bəyan edib ki, Rusiyanın Kırım ilhaqına görə regiondan qoşunlarını çıxarır. Ölkədə prezident vəzifəsini icra edən Aleksandr Turchinovun bildirdiyinə görə, Müdafiə Nazirliyinə qoşunların Qaradəniz yarımadasından çıxarılması ilə bağlı göstəriş verilib. Türkiyənin baş naziri Rəcəb Tayyip Erdoğan Twitter qadağası qərarından sonra ona qarşı yönelilən qeyri-tolerantlıq ittihamlarını rədd edib. Nə dedik? Bu tweeti biz qapatacağız. Tweeti kapatacağız. Malum medya bize saldırıyor. Neymiş? Özgürlüklere bu tahammülsüzlükmüş. Kardeşlerim, kim olursa olsun, dinlemiyorum. Dünya karşımıza dikilse, ülkemin güvenliğini tehdit eden her saldırıya karşı tedbir almak durumundayım. Cənab Erdoğan İstanbul'da keçirilən seçki kampaniyası nümayişində bu addımını müdafiə edərək, sosial şəbəkə saytlarını onun hökumətinə qarşı hər cür yalan yaymaqda ittiham edib. Bir müddət əvvəl Twitter'da yayılan gizli səs yazısı, martın 30-da keçiriləcək seçkilər öncəsi Cənab Erdoğan hökumətini çətin vəziyyətdə qoymuşdu. Erdoğan deyib ki, ikili standartlarla fəaliyyət göstərən Twitter, ABŞ və Britaniya tələb etdiyi hesabları bağlayır, ancaq Türkiyə, Ukrayna və Misrin problemləri olanda azadlıqları müdafiə edir. Qadağaya baxmayaraq, Türkiyədə çox sayılı insan müəyyən yollarla Twitterdən istifadəyə davam edir. Dünyaya baxış web xəbər bültenini izləyirsiniz. Malayziya baş naziri bildirib ki, Malayziya hava yollarına məxsus təyyarə Hind okeanının cənubuna düşüb. Based on the new analysis. Son yeniliklərə dair açıqlama verən Nəcib Razak, Britaniya rəsmlərinin indiyədək bu cür araşdırmalarda heç zaman istifadə edilməyən dataların təyyarənin son nöqtəsini müəyyən etdiyini bildirib. Baş nazir böyük kədər hissi ilə Boeing 777 təyyarəsində olan 239 adamın yaxınlarına səbir diləyib. Əlavə məlumatlarla bağlı sabah mətbuat konfransı təşkil ediləcək. Kuala Lumpur'dan Pekinə istiqamət alan təyyarə martın 8-də yoxa çıxmışdı. Təhqiqatçılar mexaniki nasazlıq və terrorizmi istisna etmir. Qazaxıstandan Hind okeanının cənubunu əhatə edən 7 milyon kvadrat metrlik ərazidə aparılan axtarışda 26 ölkə iştirak edib. Misirdə Müsəlman Qardaşları Partiyasının 529 üzvü ölüm cəzasına məhkum edilib. Onlar polis zabitinin qətli, polis məntəqəsinə hücum və digər zorakılıqlarda ittiham edilirdi. Hökum şənbə günü başlayan məhkəmə prosesinin sonuncu günü elan edilib. Müttəhimlər hökumdən apellyasiya şikayəti veriləcəyini bildirib. Onların yüzü nəzarət altındadır, qalanları isə qiyabi mühakimə edilib. 16 nəfərə bəraət qazandırılıb. İttihamlar ötən avqust ayında 100-dən çox adamın ölümü ilə nəticələnən qarşıdurmalarla bağlıdır. İnsidentlər prezident Məhəmməd Mursinin devrilməsinə etiraz zamanı baş vermişdi. Misir müvəqqəti hökuməti üzvlərinə hədəf aldığı müsəlman qardaşlarını terror təşkilatı adlandırır. ABŞ-ın Vaşinqton ştatında torpaq sürüşməsi nəticəsində həlak olan və itkin düşənlərin axtarışı davam etdirilir. Təbii fəlakət 8 nəfərin ölümü 18 adamın itkin düşməsinə səbəb olub. Seattle şəhərinin şimalındakı Ucqar dağlıq ərazidə güclü torpaq sürüşməsi 30 evi yerlə yeksan edib. Hadisə zamanı 8 nəfər yaralanıb. Rəsmilər torpaq sürüşməsinə səbəb kimi bu yaxınlarda güclü yağışlardan sonra yeraltı sularda oyanış ehtimalını göstərir. Bugün Dünyaya Baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan, Amerikanın Səsinin televiziya studiyasından mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Siz Amerikanın Səsini həmişə olduğu kimi 3w.amerikaninsesi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.